Yeni yasamal menzil tikinti kooperatifinin sədri Cahangir Alışov və onun səlahiyyətli nümayəndəsi hüquqşünas Habil Fətəliyevin cinayəti üzrə ibtidai istintaq başa çatıb. Onun barəsində toplanan cinayətçinin materialları baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Eldar Mikayılovun icraatına verilib. Məhkəmənin hazırlıq iclası hələlik açıqlanmayıb. Cinayət işində 198 zərər çəkmiş var. Qeyd edək ki, baş prokurorluğun yaydığı məlumata əsasən istintaq zamanı yeni yasamal mənzil tikinti kooperativinin sədri Cahangir Alışovun səlahiyyətli nümayəndəsi hüquqşünas kimi fəaliyyət göstərməklə faktiki olaraq mənzillərin satışını həyata keçirən Fətəliyev və qeyriləriyə əlbir olub, cinayət əlaqəsinə girərək qulluq mövqeyindən sui-istifadə edib, rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil etməklə paytaxtın Yasamal rayonunda inşa olunan binadan dəyəri ödənilmiş 33 mənzili yenidən 37 nəfərə sataraq 1.644.000 manat məbləğində özgə əmlakını aldatma və etibardan sui-istifadə etməklə ələ keçirmələrinə əsaslı şübhələr müəyyən edilib. Xatırladaq ki, Cahangir Alışov ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyi Energetika və Nəqliyyat sahəsində Təhlükəsizlik Baş İdarəsinin sabiq rəisi General-Mayor Akif Çovdarovun cinayət işində zərər çəkmiş şəxs qismində tanınıb. Bakı Hərbi Məhkəməsinin hökmü ilə Alışovun zərər çəkmiş kimi tanınmasına xitam verilib. Cahangir Alışovun oğlu Samir Alışov və şirkətin əməkdaşı Elçin Əsədov da eyni əmələ görə həbs edilib. Hazırda onların Bakı Ağır Cinayətlər Məhkəməsində məhkəməsi davam etdirilir. Onsta məsciddə yanğın baş verib. Vilayət Fövqəladə Xidməti yanğının səhər saatlarında başlaması barədə xəbər yayıb. Yanğının miqyası böyük olduğu üçün hadisə yerinə 7 yanğın söndürən maşın və 31 canlı qüvvə cəlb edilib. İnsident nəticəsində xəsarət alanların olması barədə hələ məlumat yoxdur. Məsciddə yanğının hansı səbəbdən baş verməsi məlum deyil. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump büdcə böhranı səbəbindən Davos'da keçiriləcək iqtisadi forma səfərini ləğv edib. RIA Novosti istinadla xəbər verir ki, o, bu barədə Twitter mikroblogunda yazıb. Demokratlar sərhəd təhlükəsizliyi və ölkəmiz üçün təhlükəsizliyin böyük əhəmiyyətlərinə görə güzəştə getməməsi səbəbindən İsveçrənin Davos şəhərinə Dünya İqtisadi Forumuna səfərimi ləğv etdi. İsti diləklərimi və Dövlət İqtisadi Forumundan üzrxahlığımı qəbul edin deyə prezident yazıb. Azərbaycanın dünya bazarına çıxararaq satdığı Azeri Light Jeep markalı xamiyyətin bir barilinin qiyməti 86 sent yaxud 1,38% artıb. Azeri Light markalı neftin bir barilinin qiyməti 63 dolar 35 sent təşkil edib. Xatırladaq ki, Azeri Light Jeep neftinin minimal qiyməti 2001-ci ilin dekabrında 19 dolar 15 sent, maksimal qiyməti isə 2008-ci ilin iyulunda 149 dolar 66 sent qeydə alınıb. Prezident İlham Əliyev Azərbaycan Respublikasının seçki məcəlləsində dəyişiklik edilməsi haqqında qanunu təsdiqləyib. Seçki məcəlləsində aşağıdakı dəyişikliklər edilir. 1.1.3-cü maddəyə, 33.1-ci maddənin 2-ci cümləsinə və 38.1-ci maddənin 1-ci cümləsinə qərarın sözündən sonra sərəncamının sözü əlavə edilsin. 8-ci maddə üzrə 2.1-ci maddənin adında elan sözü təyin sözü ilə əvəz edilsin. 2.2 8.1-ci maddə aşağıdakı redaksiyada verilsin. 8.1 Seçkilərin referendumun təyin edilməsi haqqında qərar sərəncam səs vermə gününə azı 60 gün qalmış rəsmi dərc edilsin. 9.1-ci maddədə elan olduğu sözləri təyin edilməsi haqqında qərarın sərəncamın rəsmi dərc edildiyi sözləri ilə əvəz edilsin. 4.6-cı və 4.7-ci maddənin 1-ci cümlələrində elan sözü təyin edilməsi haqqında qərarın sərəncamın rəsmi dərc sözləri ilə əvəz edilsin. 41.3-cü maddədə seçkilər referendum elan olunduğu sözləri seçkilərin referendumun elan edilməsi haqqında qərarın sərəncamın rəsmi dərc edildiyi sözləri ilə əvəz edilsin. 42.2-ci maddəyə və 77.3-cü maddənin 2-ci cümləsinə qərar sözündən sonra sərəncam sözü əlavə edilsin. 47.2-ci maddədə elan olunması günündən sözləri təyin edilməsi haqqında qərarın sərəncamın rəsmi dərc edildiyi gündən sözləri ilə əvəz edilsin. 58.3-cü maddənin 1-ci cümləsinə təyin sözündən sonra edilməsi haqqında qərarın sərəncamın rəsmi dərc sözləri əlavə edilsin. 77.2-ci maddənin 2-ci cümləsinə, 78.3-cü maddəyə, 81.2-ci maddənin 3-cü cümləsinə, 83.6-cı maddənin 2-ci cümləsinə
cümləsinə 84.1-ci maddənin 2-ci cümləsinə 87.2-ci, 89.2-ci, 90.2.5-ci, 90.2.9-cu maddələrə, 97.2-ci maddənin 2-ci cümləsinə və 111.2-ci maddənin 2-ci və 3-cü cümlələrinə qərarın sözündən sonra sərəncamın sözü əlavə edilsin. 123.3-cü maddədə referendum elan sözləri, referendumun təyin edilməsi haqqında qərar, sərəncam rəsmi dərc sözləri ilə əvəz edilsin. 124.1-ci maddənin 1-ci cümləsinə qərarla sözündən sonra sərəncamla sözü əlavə edilsin. 105.4-cü və 146.2-ci maddələrdə qərar sözü sərəncam sözü ilə əvəz edilsin. 178.1-ci maddə üzrə 178.1-ci maddə aşağıdakı redaksiyada verilsin. 178.1 Bu məcəllənin 179.2-ci maddəsində müəyyən edilmiş qaydada seçkilərin təyin olunması halları istisna olmaqla 7 il əvvəl keçirilən prezident seçkilərində prezidentin seçildiyi səsvermənin keçirildiyi ayın 2-ci həftəsinin çərşənbə gününə prezident seçkiləri təyin olunur. 178.2-ci maddədə elan sözü təyin sözü ilə əvəz edilsin. 178.3-cü maddədə keçirilməsi gününün elan sözləri təyin sözü ilə əvəz edilsin.